Dedi ki, ya, yetim sahibi <laughs> özü getmedi oraya. Hansı ne bileyim, kamaz şoförü ne dedi ki oraya çek. Bizim balazamızla bazarımız yetim sahibi gelsin. Ama kaldı ki bizle bazarsın. e, <laughs> kamaz şoför de demişti ki çek O da çıkıp orada inşallah atıp bana. Görürüm Kamaz şoförü də çəkir oranı, 71-də qoşulub düşürdü. Allah bilir harda kimisə qucağında oturur. Deyir ki, Elcan gəlmədi. Ondan sonra mən bir də Elcanı onda tanıdım. Belə tanımırdım Elcanı. İndi də tam tanımıram, indi də çox əlindən tanıram. Ciyan gördüm ki, 71 bizim balacamızla bazarına qaldı ki, gəlib bizlə bazarsın. BC-yə yetim sabir söhbətinə Kamashevin göndərir. Ondan nə gözləyirsiniz? İndi də bu cavid haqqı hesab olub TikTokerlərə tapşırıb çabuna da paylaşsınlar o da. Öldürdü avtofa daşımaq üçün. Pəhələ <laughs> də qardaşlar, niyəcə deyim sizə, batı ideyasında belə bir şey var, deyim biləsiz. Sabahisin də sorulsa, halı deyəndə cavab verə biləsiz. Hər şey hər şey o həttə sprosa başdı başlanır ki, obje sən o duş məhlətkanı qutarıb Maliyyət kan qutarıbsan, maliyyət vaxtdan keçib, ondan sonra səndən pavsie strogoosti sposalınır. Hərbi addığım və sənin pavsie strogoosti səninə yanaşılır də yəni. Yana. Maliyyətdən, maliyyətdən iki dənə şeyin sposu var. Bir üz dəyər ağırlıqdır, bir də iş verənlikdir. Bu iki dənə şey maliyyətdə oldu, onun üçün tormostu. Yox, məktəbdə falan kəs şeirdir deyib Yox, məktəbdə filan vaxtı, nə bilim şey edib bu şeylərə evdə ciddi padxod olunmur. Çünki lotların da tapşırığı var. Lotlar da o vaxtda demişdilər ki, maliyyət qaydalarından, kosistrubistib bu məsəllərə görə sponsor elənməyin. İndi Elcan da mənə bir dənə videosunu atdılar. O Talış nə də Elcan. Mən yenə deyirəm, ondan belə də onun yaxınlığımca yoxdur, amma atdılar o Elcanım mənə. Nəbüm turub anda mikrofon Elcan şeir deyir. İlcanın da onda 16 yaşı var. Və dedim belə şeylərə görə sıpas eləmirlər, indi o az yaşlıdır. Az yaşlılarda heç ara sıpas yoxdur. Qalıb ki, indi yetimə söz deyib, yetimsən, cavab ver də. Yəni bir insan sənə söz deyibsə, sən ona passiv tətbiq etməlisən. Belə oldu, keçmişdə belə oldu. Yəni, sən sual verib passiv o o məsələyə görə ona sən cavab verirsən. Sən dedi ki, gəl, Qürdüstandayam, gəl söhbətə. Sənin promo yaşadığın yerin sentrində sənin sual verib ki, söhbətə elə. Bu nə bəhanələrlə yənan eləmişsən? Yox, dinəmə, eləm mənim şəxsi yaxınlığım belə dostluğumca belə yoxdur. Prosta indi mənim obrasheniya ni bilər qardaşlar, dostlar. Az kətçilərin obrasheniyə bilər 2 dənə məsələyə görə 2 dəyə şeyə gürdüm, mən onlarla söz, orada fikrimi demişəm. Ürşə. Biz hər şeyə pasut yanaşırıq. Yəni biz durub Mən yəni, səni soruşurlar ki, səhər tutar ki, bunun rəngi nədir? Mən sənin rəngin deyəcəm. Mən səni də məxfəmmədən nağılın danışan dövründə. Rəngin çayçı ağ rəngi ağdırsa ağd ağ deyəsən, qaradır, qara, qara deyəsən, qırmızıdır, qırmızı, qırmızı, qırmızı deyəsən. Ona görə bütün də bütün məsellələrə də pasiot yanaşasan, yəni səndən əsas məsələ nəyi tələb olunursa, ona uyğun cavab verə biləsən. Yoxsa yəni, dursan məxfəmmədən nağılından başsın, sən bu sağ maraqlı adam olmayacaqsan. Məsələ budur. Diqqətin çub WhatsApp var, axırı 98 99 qarəki o. O WhatsAppda mən zəngi təyindirdimişəm, o da 2000-3000 yaxın adam var. Çalışın o WhatsApp-a ya yazın, ya da səs atın. Çalışacağam hər bir birinizə bir-bir Allahın iznindən cavab verib. Elə də tanımıram, qardaş, elə də mən tanımıram. Elcana elə də tanımır. Emre'nin yazıları da ben. Qurban Bakı sələfi söhbəti nə oldu? Görmədiniz nə oldu? Cavabını verdin o da. Nəzrulmayış söhbət. Nə dedi? Cavabını aldı. Sür keçin işi ilə güzülən məşğul olsun da. Kim bizə nə nə cür nə gəlibsə, biz ona sözümüzü demişik, sevdiyimiz ökə dişi ilə güzülən məşğul oldu. Ondan sonra nə oldu ki? Sualım verdi, cavabını aldı, fürsətə də keçin işinə, gününlə məşğul ol. Qranças normaldı, pasmancası normaldı. Normaldı, çünki. Cavabını aldı, fürsətə keçin işinə, gününlə məşğul ol. <coughs> Əleykümsəlam. Dalton isə nə demə idi? Dalton Müt filminə baxıbsınız, Red Kidim ot filmi. Həman o müt filmdən götürüblər Dalton adı. Bunlar deyirlər, bunlar həyatı bütün müt filmdir. Yazdılar də məndə burada qardaşlar yazdılar, nəmləndi. Digər 98, 99. Bax indi yenə də yazdılar. Tezi nə yevlohoi elçin bes birdir o espresso dili ilə Florence 9899 bidə qardaş yazılıb. Mənim is nömrəmi belə az belə bilmirəm, qardaşdırmaq olur. Çarlabatta yaxşı qardaşlar çoxdur. Ümumiyyətcə canıb zonasında yaxşılar həddindən artıq çoxdur və naq çəkib, və canlı mətbəxdə, pastrada, ləng qarında, masalla və s. çıxartdılar ki, o millətin kimliyini əldən alsınlar. Onun şüurları olsa yenə də bu torpaqlara yetişdirirdə ən dostluqlar. Səqqal tanıyıram, özü dost olmuş yolda. Ə dost olmuşu, özü də konkret çox dostu olan qardaşdır. Saqqalçımın yana mən insan retret də görmüşəm. O cür insanlar tarixdə bəlkə tək-tək gəldilə. Əsrdə tək-tək gəlir o saqqalçı bütün insanlar. Türməni yandırmaqın alma öyrənmişəm. Türməni özünə odan vurursan, yandırırsansa mə saqqalçı öyrənmişəm. İltifaz saqqalman öyrətdim ki, türməni yandırmaq olur oda verməyə vur. Nəcis yaşımdır onda 19 yaşımdır. 4-cü korpusun yanında biz ya Gəncənin 4-cü korpusunun yandırmışıq. Köyçəli saqqaldan gəlmişəm. Vəzdə indi 18 yaşım var da mən nə bilim türməni yandırandan sonra necə olur? Türmədə də belədir ki, türməni yandırdın, türmə elə bil ki, olur tut kamera olur bütün tüstü içində. Nəfəs də çatmur. Bular da bu nəzarətçilər də gedib nə bilim da qapını açmaq üçün tepin kamera tepin kamera mən də boğuluram axı. Adam boğulur. Bildin tüstü olur. Döşəkləri yandırırsan, döşəyin də içi pamboq olur. Pamboq da pis tüstü verir axı. Saqqal da məndən üzbəy üz idi. Diyim saqqal aldıran. Deyirəm amma mən boğuluram axı. Necə burda dedim divrəşqaya yaxındır. çıx reşkaya reşka reşot reşot qaya deyirlər. yaxını çıx reşkaya yaxın ol, elənsə nəfəs alacaqsan. Ha. Sığmışdım reşkadan güclə alırdım. İçəri bir duman idi. 9 idi, 18 idi belə bu yaşlar ərəfəs. Heç dəfə mən türməni yandırmağı saqqaldım demişəm. Saqqal çox türmə yandırırdı, vururdu. O nəzarətsiz sözə qulaq asmırdı, rəis sözü qulaq asmırdı, vururdu, türməni yandırırdı. Bir dəfə o vaxtı mən onda baxıb saqqalın canan vaxtları da, saqqalın canan vaxtları hansı kolonun yandırmışdı, şey saqqal. 70-lər bəxtiyar ad imişdilər. Gecəcəli saqqal da, gecəcəli saqqal da keçirirdi. Dedü Bəxtiyar demişdilər ki, saqqal türməni yandırır. Ə Bəxtiyar da demişdi ki, onun bir dənə çarəsi var. Di, bunu necə qabağın olayıdı? Bu türmələri yandırır. Bu necə qabağın olayıdı? Bəxtiyar da deyir ki, saqqalın qabağın bir cür ala bilərsiz ki, saqqal gərə öldürəsiniz, köçəyi saqqalı gərə öldürəsiniz. Bəxtiyar deyir, ki, bir dənə yolu var bunun ki, köçəyi indi saqqalı gərə öldürəsiniz. İ əlavə də elədi. Bəxtiyar da bu sözdən sonra əlavə elədi. Deyir ki, kim göyçaylı saqqalı öldürsə, məni görər qabağımda. Yəni Bəxtiyar göründü qabağımda. Mən onun qabağını almaq imkanatı yox idi. Sərhəman o etap keçmişdim Şürdaxan, sonra ikinci dəfə gəlmişdim, saqqal onda Qarsda idi. Böyür-böyür kameradaydı onunla. Dedi ki, sən bunları onsuz da sənin deyilən pis şkundadır. Deyilən pis şkundadır. Sən, sən presləyəndə bunları söyük. Söyəməsən əziyyət çəkəcəksən. O vaxtı deyim də qabustan da Məndə birinci o mən, nəzarətçilər baxma, baxmayın bu işi şey, sosial şəbəkədə söyüş söyüb eləmirəm. İndi baxmadan cəmiyatın anası, bacısı girir, həm də indi baxmadan susquqluğumuz görəlik. Ona görə mən çox xoşlanmıram söyüşsün. Mən üzümə sıxışdırım. Amma şəxsidə çox pis söyüsə, yəni hə. nəzarətçiləri də çox pis söyürdün. Həddini artıq çox pis söyürdün. Çünki də o cür adam bədən ağrıyır, can ağrıyır. Türmədə də pisbaxtlar qışqıranda kişiyə işkəncə verirlər. Hə? İşkəncə verəndə adamın qışqırdınsa, yalvardınsa pisbaxtlar dustaqlara adamı